Culfa rayonunda sosial qayğıya ehtiyacı olan qadınlar arasında toxuculuq peşəsinin öyrənilməsi ilə bağlı təlim keçirilib. Təlimdə 13 az təminatlı ailənin üzvü, 9-u isə sağlamlıq imkanları məhdud olan qadın olmaqla 22 nəfər iştirak edib. Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin şöbə müdürü Tarverdi Məmmədov, Culfa rayon icra hakimiyyətinin əməkdaşı Elçin Məmmədəliyev bildiriblər ki, Muxtar Respublikada əhalinin, xüsusən də sağlamlıq imkanları məhdud qadınların məşğulluğunun artırılması, əmək bazarının tələblərinə uyğun peşə hazırlıqlarının təşkili diqqətdə saxlanılır, müvafiq sahə ilə bağlı qanunvericilik bazası təkmilləşdirilir. İstedadlı toxucu qadın Gülsüm Kəngərli əyani vasitələrdən istifadə etməklə iştirakçılara toxuculuq peşəsinin sirlərini öyrədib. Qeyd edək ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2021-ci il 28 yanvar tarixli sərəncamı ilə təsdiq edilən 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrası ilə əlaqədar hal-hazırda müvafiq işlər görülür. Həmçinin qadınlar arasında xalq tətbiqi sənət nümunələrinin milli dəyərlərin yaşadılması istiqamətində də işlər və sosial layihələr həyata keçirilir. Keçirilən təlimin məqsədi də toxuculuq sənətinin inkişaf etdirilməsinə, qadınların bu sahəyə marağının artırılmasına stimul yaradır. Həmçinin əl işlərinin satışının təmin edilməsi onların ailə büdcəsinə əlavə dəstək olur. Oruç Məmmədyarov, Şəfqət Kərimli, Xəbərlər.